bugünkü hakimlerin işine kıymet verecek şəxs. İndi İnqilab Məmmədov köməkçilərinin işarəsini gözləyir ki, özü oyunun başlamasına işarə versin dediyim anda işarə verildi və Xəzərlən Kəran zirə görüşü başladı. Topa oyuna başlayan komanda Xəzərlən Kəran oldu. Amma yaşlardan ibarət milli komandaya namizə futbolçu olmalıdır. Bu arada qapıya növbəti zərbə oldu. Daha bir zirən ifasında kül zərbəsi də təhlükəli oldu. Bu Nur hələ ki Raidi tapdı və topu onu ötürdü. Raid Əmirquliyev top özündə saxlayır. Rəqibindən sığınmağa da bacardı və kün zərbəsi qazandı. Yenə Əmirquliyevə dirijor kimi bütün oyunu idarə edir Rahid. İndi sol ayağı uzaqdan qüvvətli zərbəsi. Bu da ilk yadda qalan zərbə Rahid Əmirquliyevdə. Boşların olduğunu işarə elədi və epizodu gördüyünü bildirdi. İndi zərbə Orxan Əliyevin ifasında top kapıdan aralı keçir. Dedilərimizə haqq qazandırışmayı. Rahid Rəhvud çölü ilə gözəl. Əla ötürməkdir. Əla ötürməkdir. Kamran Abdullazadə cərimə məntəqəsindən çıxdı və zərbə vurmaq qərarına gəldi. Zərbəsi isə dəqiq olmadı. İndi Orxan Əliyev Xəzərlən Kəran hücumu davam edəcək. Orxan Əliyev yaxşı oynayır. Onun zərbəsi top kapıdan aralı keçir. Yenə sürətli çıxa bilmədi zirə Orxan Əliyevdən. Yaxşı oyun. Topu aldı Əmirquliyev. Zərbələri var bu nöqtədən. Yerlə zərbəsi. Anar Nəzirov az qala səhvə yol vermişdi və Anar Nəzirov öz səhvini düzəltdi. Varisanı utdu, top sirədə qaldı herhalda. Rəşad Abdullayev qarşısında Mahsun Qəmbərli var. Abdullayev fintə keçir, ötürməsini verir Boniliyəyə. Top ondan yenə qəbul edir, saxlayacaq. İkinci dəfə keçdi Qəmbərlini, ötürməsini də verdi cərimə meydançasına. Orada Abdullazadəyə top gəldi, çıxdı. Nağıyevi keçir, ötürməsini də verir Bakoyev. Kazım Kazımlı zərbə mövqeyinə çıxmaq istəyirdi, zərbəsini də vurdu. Amma son anda Zirənin müdafiəçisi Krneta yaxşı oynadı. Son 5 dəqiqədə komandasını irəli səsləbəldi. Bu arada uzaqdan zərbə Anar Nəzirov asanlıqla topu tutur. Yanında qalan kombinasiya. Dün heyət edəmək çadırladıq. İndi Bakoyev topu cərimə meydançasına göndərir. Orxan Sadıqlı topa çıxdı. Səhifə yol verir. Başla zərbə. Ay, ay, ay. Ananın hər qarşı uğrunda mübarizəni yalnız və yalnız qabartmaq olar. Hər iki komandanın futbolçularının meydan uğrunda mübarizəsi. Və birinci hissə başa çatdı. Və ikinci hissəyə zirə futbolçuları başlayırlar. İbekoi indi topladı. Dərhal onu irəli vurur. Rəşad Abdullayev rəqibindən sıyrılmaq istədi. Masun Qəmbərli Viktor İbekoi'dan sıyrılır. Onun uzaqdan zərbəsi. Xəzərlən Kəran ikinci hissəyə də uzaqdan zərbələrlə başlayır. Xəzərlən Kəran əks hücumu təhlükə ola bilər. Orxan Əliyev sol cinahlı oynayır. Sol cinahda Abdullazadə də onun uzaqdan zərbəsi. Sanki topda tribuna var. İnqilab Məmmədov işarəni verir. Raid Əmirquliyev. Bu ötürmədi və az qala hesab açılacaq Danar Cəfərov. Anar Nəzirov üzr istəyirəm, yaxşı oynadı. Rəşad Abdullayev. 3 nəfər cərimə meydançasında Rəşadın ötürməsi. Ravisin Maldanov topa birinci çatan futbolçudur. Xaro ötürməsi İvanovçın hərəkəti istiqamətində, o isə 2 nəfəri görür. Orxan Əliyev onun uzaqdan zərbəsi. Anar Nəzirovun nəzarətində top meydandan çıxır. Əliyev hücum davam edəcək. Daha bir ötürməyin Nur Cəfərovdan başlı zərbə kazımda. Xəzərlən Kəran 72-ci dəqiqədə hesab aça bilərdi. Əla ötürməkdik. Zirənin hücumu sağca Rəşad Abdullayev topu sağladı yerə. Sol ayaqla zərbəsi Orxan Sadıqlı. Xəzərlən Kəranı qoldan xilas edir 13-83-cü dəqiqəsində. Qapıya getməsinin qarşısını ala bildi. Yerlə üçün qorumadıq üçüncü amma Anar Nəzirov özünü ora çatdırdı. Yunus Əlməz cizasında, bəndə, bəli, hakimin qərarı penalti. Rəşad Abdullayev sahibi komandasını cəzalandırmağa yaxındır. Rəşadın zərbəsi və gol! İnanılmaz şəkildə Lənkəranda hesabda önə keçirir. Sarı vərəqə ilə cəzalandırılan futbolçu. İndi Xəzər Lənkəran haqqında cəmi bir dəqiqə var ki, vəziyyəti xilas eləsin. Bir zəif top uzaqlaşdırır və İnqilab Məmmədovun final fiti. Xəzərlən Kəran Əzərbaycanla bağlı oyunla bağlı fikirlərini bildirmək üçün Xəzərlən Kəran baş məşqçi Yunus Hüseynova söz verir. Yunus xan. Demək bilirsiniz ki, yəni ki bugünkü oyunda qələbə qazanmaq istəyirdik. Əfsuslar olsun ki alınmadı. Ona da çox heyf istəyirəm ki qapımıza sonuncu dəqiqədə demək olar ki 11 metrə verdilər. Yəni ki bu oyunda qələbə qazana bilərdik. Deyim sizə ki bugünkü oyunda bu 6-cı oyundur, amma 5 oyunun, deyərdim ki, heç 5 oyunda yox, ən çox heyfsizləndiyim oyun bugünüydü ki, bugünkü oyunda bizim uşaqlar
pis təsir bağışlamadı. Yəni ki, bilirsiniz ki, heyət baxımından ən kasat heyət bizdədir. Yəni ki, əvəz etmələrdə bizdə bilirsiniz ki, 16-15 yaş uşaqlardır. Rasim Ramaldanovun da zəd alması oyunumuza çox pis təsir elədi. Bilirsiniz ki, Skarlataki də yoxdur. Rasim da zədələndən sonra arxada demək olar ki, biraz yox, demək olar ki, çox səhvlər bıraxdıq. Ona görə də rəqib komanda bundan istifadə elədi, 11 metrə qazandı. O da gənçdirlər, amma çalışmaq lazımdır ki, bizim əlimizdə olan heyətlə dekabra kimi mübarizə aparaq. Heyətimiz indi budur, dekabra kimdən inşallah bu uşaqlarla da mübarizə aparmalıyıq. Yəni ki, təcrübəli oyuncularımız da zədələr alsalar da 16 yaş uşaqlarla oynayacaq. Yəni ki, bu qədər. Sağ olun. Penaltı Yəqin ki, orada penal var idi. Penal var idi. Bir de komanda azıyan bu gün Neftin oyuna bakanda siz düşünürsünüz ki bu gün daha kasa uzun kalırız daha belə deyək ki orta bir şəkildə oynadır komanda. Yox, mən sizdən razı görürəm, qəti sürətdə razı görürəm. Niyə görə? Ona görə ki, siz yəqin Neftin oynayanda əksinə kasa uzunlar qururduq, amma bugünkü oyunda biz statistikaya baxsaz yəqin ki görərsiniz ki bizim qapıya zərbələrimiz rəqib komandadan daha çox olubdur bugünkü oyunda. Qapıya zərbə var idi, amma belə deyək 100% olub vəziyyət olmadı. Niyə amma imkanlar var idi. Kazımın o Kazımın başından vurduğu, ondan sonra biz qaldıranda o vuratar Nəzirov, Anar Nəzirov o imkan həmin o topu çıxartdı qapı liniyasının yanına. Sonra Rahidin vurduğu ştraflar idi ki, o qapının liniyasından tutdu. Yəni oyun yox, bir sənə də bu futbolda, standart vəziyyətdən də imkan gol vəziyyəti yaranır, oyun vəziyyətindən də. Fərqi nədir ki, standart vəziyyətdən gol vurdun və yaxud oyun vəziyyətindən gol vurdun. Odur ki, gol olsun. Mal lazım idi bugün gol olmaz. Standart vəziyyətdən istəyir, avutdan açısına geçsin, gol olsun, təki gol olsun. Onun fərqi nədir ki, oyun momentində olmadı və yaxud standartdan oldu. Standartdan o futbol oyunda ölür, standart başqa oyundur. Bu qədər, sağ olun.